Salam, bugünkü dərsimiz 5-ci sinif dərsliyindən bölmə 3, dərs 5. Bütün sözlər buradakı bütün sözlər cəm şəklində işlənibdir. Oyunlar, poem şeirlər, proverb atasözləri, və chanson mahnılar. Oyun, birinci oyun. Écrivez les noms des pays sur des fiches. Deməli, defiş, yəni vərəqin, kağızların üzərinə ölkələrin adlarını yazın. Mettez-les dans une boîte. Une boîte, qutu deməkdir. Metr feilinin təsriflənmiş formasıdır. Yerləşdirmək deməkdir. İkinci şəxsin cəmində işlənib. Yerləşdirin. Le isə burada le nom de pays sözünü əvəz edir. Yəni, le onlar deməkdir. Le nom de pays ölkənin adlarını, ölkə adlarını. Yəni, mettez-les dans une boîte. Don isə içində deməkdir. Yəni, içinə. Mettez-les dans une boîte. Onları qutunun içinə yerləşdirin. Yəni, bir qutuya yerləşdirin. Écrivez les noms des capitales sur les fiches d'une autre couleur. Başqa bir rəngdə, d'une autre couleur, başqa bir rəngdə sur les fiches, vərəqlərin, kağızların üzərinə écrivez les noms des capitales. Paytaxtların adlarını yazın. Écrivez, yazın. Écrivez, écrire, yazmaq deməkdir. Mettez-les dans une autre boîte. Une autre dedikdə, yəni une autre boîte, başqa bir qutuya onları yerləşdirin. Deməli, ilk öncə bir vərəqə, bir kağızın üzərinə ölkənin adlarını yazıb bir qutuya yerləşdirəcəksiniz. Daha sonra isə paytaxtların adlarını yazaraq, başqa bir rəngdə yazaraq bir qutuya yerləşdirəcəksiniz. Daha sonra deyir, divisez-vous en deux groupes. Divize, bölünmək deməkdir. Divisez-vous en deux groupes. İki qrupa ayrılın. Groupe pays, ölkələr qrupu, groupe capital, paytaxtlar qrupu. Partagez les fiches. Partager, paylaşmaq deməkdir. Partager, paylaşmaq. Les fiches, yəni kağızları paylaşın. Quelle est la capitale de la Norvège? Məsələn, sual verir, soruşur. Norveçin paytaxtı hansıdır? Norveçin paytaxtı Oslo şəhəridir. Oslo. Deməli, deyir, la personne qui possède la carte avec le nom de la capitale doit répondre vite. La personne, yəni, deyir, paytaxtın adı ilə kart olan adam, şəxs, tez cavab verməlidir. Tez cavab verən, yəni deyir, son ekip gagne un point. Kim tez cavab verirsə, son ekip gagne un point. Gagne, qazanmaq deməkdir. Gagne, qazanmaq deməkdir. Un point, bir xal. Son ekip, onun komandası. Yəni, tez cavab verən kimdirsə, hansıdırsa, yəni son ekip gagne un point, onun komandası bir xal qazanır. Puis, daha sonra, c'est le tour du deuxième groupe. Bu, daha sonra ikinci qrupun növbəsidir. Stockholm est la capitale de quel pays? Etc. vesaire deməkdir. Stockholm est la capitale de quel pays? Deyir, Stockholm deməli, hansı ölkənin paytaxtıdır deyir və cavab verirsiniz. Stockholm, İsveç ölkəsinin paytaxtıdır. Écoute, dinlə, və répète ce poème. Və bu şeiri təkrar et. Burada həftənin günlərini verib,
və deyir, bonjour madame Lundi. Salam xanım. Lundi bazar ertəsi deməkdir. Bonjour madame Lundi. Comment va madame Mardi? Très bien, madame Mercredi. Dites à madame jeudi de venir vendredi pour danser samedi dans la salle de monsieur dimanche. Deməli, həftənin günləri lundi, mardi, mercredi, jeudi, vendredi, samedi, dimanche. Lundi bazar ertəsi, mardi çərşənbə axşamı, mercredi çərşənbə, jeudi cümə axşamı, samedi, vendredi cümə, samedi şənbə, dimanche bazar. Fabrique-toi un fichier station. Stasyon stat deməkdir. Yəni stat fabrique-toi, yəni düzəlt, un fichier station bir stat vərəqi, kağızı düzəlt. Écris chaque citation sur une fiche. Hər sitatı bir kağız üzərinə yaz. O verso, əks tərəfinə, yəni kağızın digər tərəfinə. Écris-les dans ta langue et illustre-les. Illustre-les, yəni dediyin statın rəsmini çəkərək təsvir etmək deməkdir. Yəni hər hansı bir stat gətirirsinizsə, həmin stata uyğun rəsm tərtib edəcəksiniz. Écris-les dans ta langue və onu öz dilində yaz deyir. Ce n'est pas un ami que l'ami de tout le monde. Ce n'est pas un ami que l'ami de tout le monde. Deyir, hər kəsin dostu, l'ami de tout le monde, hər kəsin dostu, dost deyil. Station d'Aristote. Daha sonra un ami. Rien qu'un ami. C'est aussi précieux qu'une vie. Une vie, həyat deməkdir. Un ami, rien qu'un ami, c'est aussi précieux qu'une vie. Deməli, burada isə deyir, sadəcə dost, həyat qədər qiymətlidir. Yəni, dəyərlidir, qiymətlidir. Daha sonra, l'amitié, ça se mérite. Yəni, bu sitatı isə bu cür tərcümə edə bilərik ki, deyir, l'amitié, dostluq, ça se mérite, yəni dəyər, yəni qazanmaq lazımdır demək istəyir. L'amitié, c'est sacré, dostluq müqəddəsdir. On ne triche pas avec l'amitié, dostluğu aldatmaq olmaz. L'amitié n'est pas d'un seul jour, mais de tous les jours. Dostluğu bir günlük deyil, bütün günlərdir. Au besoin, on connaît l'ami. Lazım gəlsə dostluğu tanıyırıq. Chanson, mahnı. Dansons la capucine. Capucine bir bitki adıdır. Yəni, yerik quşu adında, yəni bir bağ bitkisidir. Danson isə danse feilidir. Üçüncü şəxsin, birinci şəxsin cəmində işlənibdir. Danson, rəqs edək deməkdir. Danse, rəqs etmək deməkdir. Danson, rəqs edək. Yəni, bunları şeir şəklində oxuyub, sadəcə tərcümə etməyəcəm. Sadəcə içindəki sözlərin tək-tək tərcüməsini deyəcəm. Dansons la capucine, y a pas de pain chez nous. Pain, çörək deməkdir. Y en a chez la voisine. Chez la voisine, qonşuda. Mais ce n'est pas pour nous. Mais ce n'est pas pour nous, ancaq bu bizim üçün deyil. Deyir. Dansons la capucine, y a pas de feu chez nous. Feu, alov deməkdir. Yanğın deməkdir. Yona chez la voisine. Chez la voisine, yona chez la voisine, qonşuda var deyir. Ondan qonşuda var. On burada fönü əvəz edir. Yəni, yapa de feu chez nous, bizdə yanğın yoxdur deyir, ancaq
Yona, on fönü əvəz edir. Fönü artıq yazmırıq. On ön sözü ilə əvəz edib deyirik. Yona chez le voisin, ondan qonşuda var deyirik. Mais ce n'est pas pour nous. Ancaq bu bizim üçün deyil. Dans un lac à piscine, il y a du plaisir chez nous. On pleure chez la voisine. Plaisir, məmnuniyyət. Pleure, on pleure dedikdə ağlayırıq. Pleurer feilidir, ağlamaq deməkdir. On rit toujours chez nous. Ri isə rire, gülmək deməkdir. On pleure chez la voisine, qonşuda ağlayırıq. On rit toujours chez nous, həmişə bizdə gülürük. Bugünkü dərsimiz bu qədər. Növbəti dərsdə görüşənədək hələlik.